Bu planşetin özünün orijinal qələmi var. Yazı və dizayn işlərinizi rahatlıqla həyata keçirə bilərsiniz. Qiyməti də çox sərfəlidir. Ofis və dərs proqramlarının da hamısını dəstəkləyir. Prosessoru çox güclüdür, sürətli işləyir, donması, gecikməsi yoxdur. Android əməliyyat sistemi ilə işləyir. Play Market-dən istədiyiniz ağır oyunları və proqramları yükləyib istifadə eləmək olur. 2K görüntü keyfiyyətinə sahib 10.95 inç ekrana sahibdir. 7680 mAh batareyası var, sürətli enerjini də dəstəkləyir. 8 plus 8, 16 GB RAM-ı var, 256 GB yaddaşı var. PUBG kimi ağır oyunları da yükləyib rahatlıqla oynaya bilirsiniz. PUBG-də 45 FPS verir. Planşet üçün lazım olan bütün aksesuarlar da üzərində verilir. Antudar, kitab kabro, sürətli enerjini dəstəkləyən şarj adapteri və şnuru, OTG iynə, orijinal stylus qələm, planşetə birbaşa Bluetooth-suz qoşulan və touchpad-ı da mövcud olan kitab kabrolu klaviatura. 4 ədəd dinamiki var, yüksək səs keyfiyyətinə sahib. 512 GB-a qədər yaddaş kartı da qoya bilirsiniz. Qeydiyyat olunduqdan sonra nömrə də qoymaq mümkündür. Universal bir planşetdir. Həm uşaqlar istifadə eləyə bilər, həm də böyüklər. Ekranın iki yerə bölünməsi funksiyası da mövcuddur. Gördüyünüz kimi ekranın bir hissəsində YouTube-a baxa-baxa, digər hissəsində yazı yaza bilirsiniz. Sifariş üçün profildəki nömrə ilə əlaqə saxlayın.